Hesabat yığıncağından əvvəl tədbir iştirakçıları rayonun sosial-iqtisadi inkişafı ilə bağlı təşkil edilən sərgi ilə tanış olub. İdarə, müəssisə, təşkilat rəhbərləri və bələdiyyələrin iştirak etdiyi yığıncaqda məruzə edən rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov bildirib ki, hesabat dövründə ümumi məhsul buraxılışının həcmi ötən illə müqayisədə 4,5% artaraq 365 milyon manata çatıb. Aqrar bölməyə dövlət dəstəyi nəticəsində 192 milyon manatlıq kənd təsərrüfatı, 5,5 milyon manatlıq sənaye məhsulu istehsal olunub. İqtisadi inkişaf yeni istehsal və emal müəssisələri hesabına 614 yeni iş yeri açılıb. Əsas kapitala yönəldilən investisiyaların 51,4 milyon manata çatması mühüm infrastruktur layihələrinin reallaşmasına, tikinti quruculuq işlərinin genişlənməsinə imkan yaradıb. Park və xiyabanlar abadlaşdırılıb, ümumilli lider Heydər Əliyevin adını daşıyan prospekt genişləndirilərək yenidən qurulur. 2,5 kilometrdə yeni hasarlar tikilir. Millət vəkilləri və Prezident Administrasiyasının məsul işçisinin də iştirak etdiyi yığıncaqda təhsil, səhiyyə, mədəniyyət, əhalinin qaz, su, elektrik enerjisi ilə təminatı və digər xidmət təşkilatlarındakı vəziyyət ətraflı müzakirə edilib, qarşıda duran vəzifələr müəyyən olunub. Şəmsdan Fikrətli, Rəhman Məlikov, Dünya TV.